Hər kəsə salam diləyirəm. Əslində paylaşmaq istədiyim fikirlər çox olur. Hər vaxt ki, nəsə belə fikirləşirəm, deyirəm, ayda kameraya bunu danışıb, əslində bunları paylaşsam, bunları bölüşsəm çox yaxşı olardı. Amma niyə səhər dəfə yadımdan çıxır, ya da ki, alınmır. Çox qəribə şəkildə yenə də kameraya danışmağı öyrənirəm yavaş-yavaş tezdənlən. Bir ara bunu sındırmışdım, bu fobiyadır, nədir? Bunu qırmışdım və çox rahat şəkildə chat qura bilirdim, amma yenə də və yenə də insanların içərisində bu niyəsə mənə diskomfort hissi gəldi və danışa bilmirəm. Mənə elə gəlir ki, hamı mənə baxır, mənə elə gəlir ki, hamı məni qınıyır demeyim, belə çox belə ətrikansik hərəkətlər edirəm ki, əslində bəlkə də belə deyilim, yəni ki, yenə də başladı da. Bugün isə bəzi işlərim var, onları nəhayət ki, tamamlamaq qərarına gəldim. Bu aralar biraz kaskalarla, akrilla çox işləyirdim. Mən düşündüm ki, o həvəs hələ ki, məndə var ikən, bunu başlamışkən bunları da bitirim. Ki, natamam iş qalmasın. Çünki natamam iş qalanda o natamam işlə meyid qəbir sandığına meyid olaraq yola düşür və o heç vaxt bir də tamamlanmış, üz görmür. Bu qədər. That's it. Bu rəsmə fond rəngi seçmək istəyirdim, çünki burada ideya olaraq ay olmalı idi və ay artıq olmayacaq, çünki məsələn, onda neydəm artıq, o vibe-ı görürəm işte artıq düzünə desəm. Ona görə bura bir fond rəngi düşünmədiyim, də nə rəng olacaq, heç bir fikrim yoxdur. Instagramda yazdım, hələ bir fikir dedi. Bir damca ağlıma batan oldu haradasa, yenə tünd, göy, elektra, belə boz, tünd boz rənglər. Yəni, tünd rəng olmağı məncə şərtdir, çünki şəkilər bir damca ağlıq alsın, onu tələb edir. Göy də, yaxşı olur. Haradasa gəlib çıxır bura kimi. Okey. Çox xahiş edirəm, düz əməlli yapış. Çox xahiş edirəm, düz əməlli yapış. Tak. Hey, bir tərəf qurtarmış olduq durumu. Bunun arasında boş yer qalmamalıdı. Yarısı yapışdı, yarısı qaldı. Okey. Okey, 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 okey. Mən bunu indi burdan necə qopardım. Qızıl kağızı qayçı ilə kəsən insanam. Çox ağıllıyam. Amma həqiqətən başqa variantım yoxdur. Çünki bir damcı sürüşdürsəm, kley yayılacaq hər yerə. Və mən bunu istəmirəm. Okey. Görəsən, bu rəsmin qıraqlarının hər yerinə qızıl kağızla getməyin düzgün qərar olduğuna çox ümid edirəm ki, yaxşı bir şey alınacaq. Çox ümid edirəm, çünki bu qız mənə yordu artıq, yordu, çox uzandı. Bir yaxdan nəyin dərdini çəkdiyini sizə göstərmək istəyəm. Ayda.
No, kağızın üstüne elimi koymuşdum. Bu da qorxuram ki, əslində bu kağızın yapışmayacağından. Ama vaxtdayken PVR kleyniyle yapıştırdım deyilsin. Bir de adı kleyniyle. PVR ile yapıştırmamışım. Düşünün ki, mənə elə gəlir ki, əgər yapışmasam, bu işin qanı belə getdi. Necə xilas edə bilərəm? Başqa cür necə xilas edəcəyimi yolunu təbii ki, axtarıb tapacağım. Amma hal-hazırda bu işinə gəlir, mənim üzüm çox pis gündədir. Bu qədər yəni. Biabır eləyəcəm. Görsən Səbinə. Bağacaq bu videoya yəqin ki. Cahil başında əməli başda aktik çıxır. Bəli, qocalmışam. Gözlədir də bizi, qoymur da rahat. Gedək sərgimizə çıxır. İkisinə bir şey düzəltməyə çalışıyorum. Tak. Hello. Biz hara gedirik? Biz Səbişin. Səbiş kimdir? Səbiş bizim İslam anıları dostluğumuzun ən belə əsas üzvüdür deyim, nə deyim, birləşdirən bir kleydir və onun bugün şəxsi rəsimlərinin, əsərlərinin ibarət sərgisinin açılışıdır. Biz ora gedirik. Cahid mənim günümü görür, çox farklılıq elədi, onu görür, getdi gülənə gülənə onları birləşdirir ki, nə var, nə var, 10 gülü mənim gülənin yanında. Hiç olmasa biraz da olsa geçən görsənsin. Amma, yəni ki də. Yo, yaxşısan, pis deyilsən. Məncə ikincisinə də bükdə. Deyirsən. Ona da, hə, o bir səhv elə lüt qalmasın. Hə, hə. Yox, o bir tərəfini elə də, o açıq olan tərəfini, hə. Ü əməliyyatı. İkinci əməliyyatı. Şurası. Səbinə açanı söyməli. Çox bomba yerdə, çox bomba sərgi. İstədə hava. Mən 2015. Ləman 15-ə bakalavr bitirir, amma mən magistratdayım. Biz indi Cahidardayıq. Biz indi Səbinənin sərgisindəyik. Tez gəlmişik, ona görə tez bazar qəşəng-qəşəng. Fürsətdən su istifadə, fürsətdən su istifadə. Vay, Səbişqanın avtoportreti. Avtoportret, kankın avtoportreti. Öncədə. Şəkillər pullandı, bir də şəkil 5 manat. Это видео, это путешествие в блоге. Э, слышу, 5 manat одна фотка. Сюда. Bizdə ekstra endirim var, ona görə cəmaət gəlməmiş hələ ki. Şimdi görürüm. Endirim 100%-da. На всю жизнь у нас. Modda olacaqsan. Həm də videoda. Mhm.
Önce bir daha çok başka bir şey. Они все свои белые вещи, наверное, помыли с какой-то, с каким-то оранжевым лоточком. И теперь они все оранжевые. Это ты сейчас о чем? О том, что у них и куртки оранжевые, и рубашки оранжевые. Ты в курсе, да, что они могут нас услышать? Я люблю оранжевые.